Salam, mənim adım Zümrüddür. Mən Nərgiz Əliyevanın qızıyam. Mən də musiqiyə məşğul oluram və 6 ildir ki, musiqi məktəbində oxuyuram. Musiqini sevirəm və professional məşğul oluram. Bu günləri mənim anamın konserti idi. Bu konsert 8 mart Beynəlxalq Qadınlar Gününə həsr olunmuşdu. Bu konsertdə çox gözəl musiqi parçaları səsləndi. Tarda, sazda, hər şeydə, yəni bir sözlə çox möhtəşəm bir konsert idi və mən bu konsertdən çox həzz aldım. Bu konsertdə əməkdar artistlər, xalq artistləri də iştirak etdi. Axırda Libertango mənim ən sevdiyim parça səsləndi. Bunu anamla Turan Manafova səsləndirdi. Çox gözəl səsləndirdi. Hətta mən belə bu konsertdə ən qəşəng konsertdə, yəni bu konsertdə mən çox həzz aldım. Həm də bu günləri mənim ad günümdür. Anam bu konserti mənə həsr etmişdi, yəni deyilənə görə. Həm də mən öz bibilərimi, xalalarımı 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə təbrik edirəm. Mən arzu edirəm ki, mənim anam bizim mahnılarımızı, bizim konsertlərimizi başqa ölkələrdə də təmsil etsin. Hamı da bilsin ki, Azərbaycandakı mahnılar, muğamlar çox gözəl, gözəl əsərlərdir və bunların da qədrini bilmək lazımdır. Mən bütün dünyadakı qadınları 8 mart Beynəlxalq Qadınlar Gününə həsr olunmuş bayram ilə təbrik edirəm.